Dostlar, bizim bəxtimizdəndir. Yəni bir də axırda mahnı yazacağam. Yaxınlarda oyun prosundan bir də sizə mahnı gələcək. Bəxtimizdən ancaq kəsilir video. Nəysə. Zərit qıda elə ki şeir doktor. Burada pişiklərimiz, bışıqlarımız gəcəyir. Hamısı çölə tökülüş. Və nə çöl sevdalısı da burada. Burada itlər qoymaq istədim. O da kəsildi. İstəməzdim yarıda kəsilsin. O videonu izləməyi unutmayın. Detaylı falan heç nə verməyəcəm. Siz ki, o birisi videoya girib izləyin. Sonra indi itlərimizi qoymağa başlayaq. Göbüklərimizi qoyaq. Bu bir. Bunu gətir. At buradan. Qoy da. Uşmayan bunu yiyərəm, hə? Bunu yiyərəm. Çölə çıxırlar, biz Allahın salamını verək. Sahibi nə, mən? Küstüm. O məndən küsməlidir əslində. O heç sınav qalmır. Sonra bir dənə də bundan dazmalıdır, nədir bundan birini qoy. Bagaza da girməsin. Üf, üf, üf. Bunun rənginə bax. Bu qaqaş deyə məllim. O buna bax, hə? Atarsan, hə? Dön belə. O, bu, gör nə tər dayandı, hə? Pitbull zadılar görəsən. Eklənmələr falan gəlirsə pitbull falan. Onları da göstərin. Bəlkə bir dənə də papağın kafes kimi bir şey alaq. Pet evcil istəyinizə eklənir. Ekləndi ki. Eyb olmaz, mən xeyriyyətçi insanım. Xeyriyyətçi insanım deyəndə, yəni sevirəm də belə quşları falan. Quşları, heyvanları mən həm sevirəm. Bunu çıxardaq çölə. Gətir bu tərəfə, ardan asaq. Bu, ardan asılır ki? Buradan? Hardan? Yuxardan asılır? Bu, nasıl olmur axı? Hardan asılır mən? Sərəlləndə burada yatdı. Papağın kafesində mənim başım çıxmadı. Hardan asılır ki? Tavandan? Bəlkə otağımdan asmalıyam. Yer yoxdur, nə olub? Hay, tövbə, estağfurullah. Hardan qoyulur bu? Hədə asla yuxardan. Aa, bu nə boy da papağındı be. Babağındı be. Gət qoy burdan. Asan mırıq dayı. Hə, qoy. Bu, bəs ara yerləşdirim. Bu, bura yerləşdirəmiyoruz. Hayır, yara yerləşdirəm. Nəyəcə, papağın belə nə günə düşdü? Papağını... Yəni, alanmadıq. Hayırlı uğurlu olsun. Onda dostlar, məncə hər şey elədik, eləmədik gözlə. Pulumuz varkən, elə son bölümdür. Yəni, mənim üçün son bölümdür. Siz istəsəz, davamını çəkəcəm. Bəlkə, dəvul alaq bir dənə. Dəvul ala bilirik. Heç nə qoyanmıram, hə, qoya bilirmiş amma. Özüm elə tramvaysa, heç nə qoyanmıram. Gəl, buradan nə almalıydıq biz, hə? İşıq yerinə keç, işıq yerinə. İşıq yerindən bunu keç. Bunu buradan beləsinə qoy, çöndər, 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 bu tərəfə çöndər, bir dədə çöndər. Füsyom, qoy qaqaş, aç qaqaş. Füsyom, evimizi tam hazır elədik. Bir də bunları bağlayaq, bunları bağlayanda zor görünür ev. İtlərdə bütün qapıların hamısını açıq qoyacam. Nə istəsələr eləsinlər, bunu da söndürəcəm. Çox pul yazmasın. Qapılarımızın ağzına hələ ki pul var, hələ ki yaxşıdır. Uş, mən bunu yerim. O birisini, bunu lapsın. Uyda, bu nə həqiqi? Çox belə qaqaş idi, deyə bu, tam mənə görə, deyə. Gəlib burada idmanızı da eləmək, göyə də. Gəlib belə, elə şəzat yoxdur. Gəl bura, keç bura, keç bura. Git, git. Onda bir dənə bundan eybi olmaz. Son video deyil əslində. Bu 1700-dür. Görəsən, satacaq 1700. Ay, yox, ara satır. Mən də satacaq, elə deyirəm. Satmayacaq əlbəttə ki. 1600-də də var əslində. Led açıq fənər. Qoy da day. Kili də qoymaq istəyirəm əslində. Mənim kimi qərarsız adam yox deyə. İtin, itin, itinə qoy. O itin, itinə qoya bilirik. Nəyə qoyaq buradan? Qəbi, paraf çatmadı. Para yox. Götür bunu, götür bunu. Gət qoy, bax, tam buradan. Pişin diz içinə. Pişin içindən keçdi. Dördün, ə, yatdın, dördün, yox, işin olsun. Durub, hara yuxusu yerin olsun. Getdiyində uzandı. Qaqaş, qaqaş getdiyində uzandı oradayı. Nəysə, dostlar, bugünlük bu qədər gələn videoda görüşərik. Yorumlar yazmanı unutmayın. Başqa hansısa oynar istəyir. Bu bayram vaxtı çəkəcəm hamısını. Gəlin oynayın. Daha boyda sizə şey qoymuşam. Gəlin.
Boyda alıq qoymuşam. Dara getsən gəl oyna. Batırıb eləmin açın. Siz onun qapısı var. Sağ olun. Like atmanızı gözləyəcəm. 30 like-dan sonra çəkəcəm. Çünki 3 dənə part 3-ə qədər çəkdik. Bu da part 3-ün. Bu qədər. Gələn videoda görüşərik. Obrisi videonu da izləməyi unutmayın. Bye bye.